Dəyərli qardaşlarım, dəyərli bacılarım, bir şeyi diqqətinizə çatdırım. Deməli, mənim profillərim bəllidir. Instagramda olsun, sonra TikTokda olsun, Yaşar Qurbanov adı ilədir. Bir də ki, İslam evi var, islamevi.az adı ilədir Instagramda. Ya, mənim nömrələrim də profillərimdə var. Bəzi insanlar mənim cadükarlara qarşı olan videolarımı paylaşırlar, cadükarlar haqqında paylaşırlar və sonra kimlərsə bunlara müraciət eləyəndə mənim adımla insanlar mənim adımla danışıblar, güya bunlar ruh yoxuyurlar və sonra birisi deyib ki, nə bilim 20 manat ver, ruh yoxuyuruq, mənim adımla istifadə. Elə çoxlar da elə biliblər ki, mənim videolarım olduğu üçün həmən Instagram, TikTokda mən onlarla yazışan mənəm, əksinə onlarla yazışan mən deyiləm. Mən heç kimsəyə ruh yoxumuram və ya pul istəməmişəm, ona görə belə şeyə diqqət edin. Əgər kimsə mənim videolarımı paylaşırsa, o demək deyil ki, o mənim profilimdir. Mənim profilim bəllidir, Yaşar Qurbanov adı ilə. Digərləri başqa profildə mənim videolarımı paylaşırlar cadükarlara qarşı və sonra deyirlər ki, biz ruh yoxuyuruq, bir neçə nəfərdən 20 manat pul istəyiblər, mənim adımdan bunu istifadə ediblər, çalışıblar. Doğru deyil bu, mənim nömrələrim də orada da var, adım da bəllidir. Yəni, kim belə şeysə yazın mənə, Allahdan qoxsunlar, adından istifadə edilməsinlər. Yəni, buna görə mən halallıq vermirəm, istədim bunu diqqətini çatdırım, Allah islah eləsin belə insanları, nə deyək? Allah hamımızdan razı olsun. Amin.